Salam, bugün olan xəbərlərlə tanış olun. Cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimi dəfələrlə pozulub, qarşı tərəf cavab atəşi ilə susdurulub. Dekabrın 8-dən 12-sinə də Almaniyanın Oberammergau şəhərində NATO resurslarının idarə olunması üzrə təhsil proqramı kursu keçiriləcək. Bundan başqa, dekabrın 8-dən 19-dan da Ankarada, 20-sinə də isə Bakıda. Heydər Əliyev adına Azərbaycan Ali Hərbi və Türkiyə quru qoşunları məktəblər arasında müəllimlər mübadiləsi həyata keçiriləcək. Müdafiə Nazirliyinin mətbuat xidmətindən həmçinin qeyd ediblər ki, tədbirlərdə Azərbaycan Respublikası Silahlı Qüvvələrinin nümayəndələrinin iştirakı da gözlənilməkdədir. Paytaxtın böyük prospektlərindən birində isə hərəkət məhdudlaşdırıldı. Nəqliyyat İntellektual İdarəetmə Mərkəzindən verilən məlumata görə, Heydər Əliyev prospekti kənar yolda Koroğlu metro stansiyası istiqamətində aparılan qazıntı işləri ilə əlaqədar olaraq avtomobillərin hərəkətində sıxlıq yaşanır. Nəqliyyat İntellektual İdarəetmə Mərkəzindən sürücülərə alternativ olaraq Heydər Əliyev prospekti orta yoldan istifadə etmələri də tövsiyə olunur. Türkiyənin Şırnak vilayətində isə IŞİD-in Suriyanın Kobani şəhərinə hücum larını pisləmək üçün keçirilən aksiyada gərgin anlar yaşanıb. Cizbə rayonunun Yurtsevər Müasir Gənc Qadınlar Təşkilatı IŞİD-ə qarşı icazəsiz yürüyüş təşkil ediblər. Yol boyu müxalif şüarlar səsləndirərək əllərində ekstremistləri pisləyən plakatlar tutan yüzlərlə etirazçı eski bələdiyyə küçələrində polislə üz-üzə gəlib. Əsas keçiriciləri icazəsiz aksiyanı dağıtmaqdan ötürü göz yaşardıcı qaz tətbiq edib. Qazdan bir neçəsi az yaşlı uşağın və yaşlı qadınların tənəffüsündə problem yaradıb. Yaşardıcı qaz balonlarından biri isə 9 yaşlı uşağın başına dəyərək ağır yaralanmasına səbəb olub. Bundan başqa Cizre rayonunun mərkəzində paralel olaraq başqa bir dəstə tərəfindən keçirilən etiraz aksiyası isə bəzi bank filiallarına alışqan materiallarla hücum edilməsinə və bankların talan olunub ziyan vurulmasına qədər gətirib çıxardıb.